Gündən verilişində hər birinizi xoş gördüyü, hər vaxtınız xeyir olsun. Biz bugün Azərbaycanda və dünyada baş verən bir sıra siyasi prosesləri müzakirə edəcəyik. Həmçinin 31 mart soyqırımı ilə bağlı qonağımız da var, qonağımızın fikirlərini alacaq. Qonağımız hüquqşünas Səməd Vəkilovdur. Səməd bəyə xoş gəlmişsiniz. Başlayaq. Səməd bəyə, ilk olaraq 31 mart soyqırımı ilə bağlı məsələnin simbol münasibəti. Yəni, biz 31 mart soyqırımını bugün dünya lazımınca tanıtıra bilmişikmi, təbliğ edə bilmişikmi? Bildiyiniz kimi 31 mart soyqırımı 1918-ci ildə Azərbaycanın böyük bir coğrafiyasını əhatə edən Bakı quberniyası, Xaçmaz, Naxçıvan, Azərbaycanın çox böyük coğrafiyasını əhatə edən soyqırım törədilibdir və soyqırım cinayəti bildiyiniz kimi əsasən etnik milli mənsubiyyətinə görə törədilmiş cinayətdir. Yəni Azərbaycan türkləri məhz Azərbaycan türklərinə qarşı yönəldilmiş bir etnik soyqırım cinayətidir. 18-ci, 20-ci illərdə Xalq Cümhuriyyəti dönəmində 31 mart soyqırımı Milli Matəm günü kimi elan olunubdur və sonradan mərhum prezidentimiz Heydər Əliyevin təşəbbüsü ilə yenidən bu deməli, tarixi gün bərpa edilib və prezident sərəncam veribdir bunun 31 mart soyqırımı kimi tanınması və qeyd olunması barəsində və hesab edirəm ki, bu çox vacib məsələdir. 31 mart soyqırımını biz dünyada layiqincə tanıda bilməmişik, bir mənalı belə demək olar. Və hətta mən deyərdim ki, daxili auditoriyada belə layiqincə tanıtdıra bilməmişik. Bu barədə hesab edirəm ki, daha çox hökumətlə bərabər deməli, diaspora komitəsinin üzərinə böyük vəzifələr düşür. Xaricdə fəaliyyət göstərən bizim diplomatik korpusların üzərinə, Xarici İşlər Nazirliyinin üzərinə böyük vəzifə düşür. O cümlədən də Azərbaycanda fəaliyyət göstərən vətəndaş cəmiyyəti institutlarının üzərinə böyük vəzifə düşür ki, onlar heç kimdən təşəbbüs gözləmədən özləri bu məsələ ilə məşğul olmalıdırlar. Bu, hər bir şəxsin milli bir borcudur. Və bunu hökmən bu işlə məşğul olmalıdırlar tanıdılmasında, soyqırım kimi dəyərləndirilməsində. Bildiyimiz kimi, əsrin sonunda deməli, daha 31 mart soyqırımı ilə səsləşən ikinci bir soyqırım, Xocalı soyqırımı cinayəti törədilibdir. Və Xocalı soyqırımı cinayəti 31 mart soyqırımı cinayəti ilə müqayisədə nisbətən tanıdıla bilibdir. Bir-iki hökumətin də dəstəyi ilə deməli, vətəndaş cəmiyyəti institutlarında, xüsusilə Cənab Prezidentin qızı Leyla xanım da bu böyük bir kampaniya aparır bütün dünyada. Və bildiyimiz kimi bir sıra dövlətlər, o cümlədən Amerika Birləşmiş Ştatlarının bir sıra ştatları, ayrı-ayrı ştatları Xocalı soyqırımını soyqırımı cinayət kimi tanıyıblar. Ancaq biz diqqət eləsək görərik ki, erməni soyqırımı adlanan qondarma soyqırımı deməli 15-ci ildə güya Türkiyə ərazisində baş vermiş erməni soyqırımı kimi tanıtmağa cəhdlər olur. Onlar daha çox və dünyada da biz ikili bir münasibətin şahidi oluruq. Erməni soyqırımına münasibətdə deməli Azərbaycan türklərinə qarşı edilmiş soyqırıma münasibətdə ikili münasibətin şahidi oluruq. Erməni soyqırımı törədilmədiyi halda bir-iki Türkiyə dövləti bir neçə dəfə bu tarixi məsələlər araşdırılması ilə bağlı təkliflər verib ki, arxivlər açılsın, təkliflər veriblər ki, deməli, bircə komissiya fəaliyyət göstərsin, bircə komissiyada erməni və türk tarixçiləri, yəni tarixi sənədlərin saxtalaşdırılmasının qarşısını almaq məqsədi ilə. Yəni, Türkiyə dövləti özünə arxeyindir, o qədər arxeyindir ki, və soyqırım törətmədiyindən o qədər əmindir ki, onlar tarixi sənədləri, arxivləri açmaqda israrlıdırlar, təklif verirlər və hər dəfə bu təkliflər ermənilər tərəfindən qulaq ardından verilir və ermənilər bu tarixi hadisələri öz siyasi avanturasına çevirirlər, onlar özlərinə siyasi dividend qazanmaq üçün məqsədə çevirirlər, hansı ki onlar obyektiv olaraq həmin siyasi hadisələrin qiymətləndirilməsində maraqlı deyirlər. Maraqlı olsaydılar, mən dediyim kimi, yəni Türkiyə dövlətinin bircə araşdırılması ilə bağlı, tarixçilərin araşdırılması ilə bağlı təkliflərini
deməli, müsbət yanaşardılar və tarixi həqiqətlərin üzə çıxarılmasına maraqlı olardılar. Və bunlara belə sərf eləmədiyinə görə, bunlar bundan siyasi dividend məqsədi üçün dünyanın bir çox ölkələrində bunlar erməni lobbisinin dəstəyi ilə erməni dırnaqarası erməni soyqırımına abidələr qoyublar dünyanın bir çox ölkələrində. Və bir çox ölkələrdə, parlamentlərdə bunları tanıyıblar. Və təbii ki, Türkiyə dövləti, o cümlədən Azərbaycan da buna qarşı həmişə olubdur. Sən mən Türkiyə ilə adını vurguladınız. Türkiyə ilə bağlı bu gün dünya, belə deyək, gündəmini zəbt edən əsas məsələ Türkiyədə baş verən terror hadisəsidir. Amma bu terror təkcə Türkiyə ilə məhdudlaşmadı. Belçikada da baş verdi, Pakistanda da baş verdi. Əslində, Türkiyədə terror bir dəfə olmadı. Türkiyədə bəli, ardıcıl, davamlı olaraq... Əslində, nə baş verir? Türkiyədə baş verən terrora nə Avropa, nə dünya demək olar ki, adekvat münasibət bəstəmədi, biz onu şahid olduq və xüsusilə, deməli, Belçikada baş verən terror hadisəsindən əvvəl bilirsiniz ki, Türkiyənin açıqladılar, Türkiyənin xüsusi xidmət orqanları Belçika dövlətini məlumatlandırıblar həmin şəxslərin keçməsi ilə bağlı, Belçika ərazisinə keçməsi ilə bağlı. Onlar hətta bu məlumatları belə qulaq ardından vurublar, ciddiyə almayıblar. Və təəssüflə qeyd eləmək istəyirəm ki, Brüsseldə, Belçikada Türkiyədə terror törətmiş şəxslərə şəhid adı ilə orada ehsan verirdilər, palatqalar qurulmuşdu və Belçika dövləti də bunları dəstəkləyirdi. Belçika dövləti də onlara şərait yaradırdı. Bir növü terroru müəyyən dərəcədə dəstəkləmiş olurdular. Yəni, terrorçulara orada şərait yaratmaqla və özlərində baş verəndən sonra onlar həmin deməli, palatqaların sökülməsinə göstəriş verdilər ki, sökülsün, göstəriş verdilər və öz səhvlərini müəyyən dərəcədə anladılar. Və biz Belçikada baş verən terror hadisəsindən yenə də bizim Türkiyə ilə müqayisədə yenə də adekvat münasibət görmədik. O mənada ki, deyək ki, Xristiyan təəssüf keçdi, burada özünü biruzə verdi və Belçikada baş vermiş terror hadisəsində, terror hadisəsi ilə bağlı bütün dünya sirkələndi, bütün dünya buna çox böyük bir terror hadisəsi kimi qiymət verdilər. Ancaq Türkiyədə baş vermiş terror, özdə ardıcıl bir neçə terror hadisəsi baş verdi. Bundan yalnız və yalnız Azərbaycan dövləti, Azərbaycan dövlətinin başçısı demək olar ki, buna bir qardaş münasibəti bildirdi və Erdoğanın da Bakıya gəlmə imkanları olmadığına görə bizim prezidentimiz rəsmi səfər elədi və demək olar ki, yalnız Azərbaycan özü terrordan əziyyət çəkən bir dövlət kimi, həm də bir qardaş ölkə kimi, yalnız Azərbaycan ədalətli və adekvat münasibət bəslədi terrora və orada və prezident də orada qeyd elədi ki, belə terrorlar Türkiyə dövlətini sarsıda bilməz. Və biz də bilirik ki, biz də hesab edirik ki, mən də hesab edirəm ki, bəli, Türkiyə dövləti minillik dövlətçilik ənənəsi tarixi olan bir dövlətdir. Onu belə terrorlarla, onun dövlətçilik ənənələrini, dövlətini sarsıtmaq olmaz. Cənab mənim, çox vacib bir məsələ var. Sonuncu sualımdır bu məsələ ilə bağlı fikrinizi zəhmət olmasa bildirəsiniz. Deməli, son bir neçə gün bundan öncə bir mühüm məsələ ortaya çıxdı. Halbuki bu bir neçə bundan əvvəl də mətbuatda gündəmə gəlmişdi. Müxalifət partiyalarından mühacirlərin, mühacir adı altında xaricə göndərilən bizim vətəndaşlarımız. Hətta məsələn, bir neçə gündən öncə müxalifət partiyasından bir nəfər çıxdı, bəyanat verdi ki, məndən 5000 pul istəyirlər xaricə məni mühacir kimi göndərmək üçün. Vəsiqə satılır, partiyanın vəsiqəsini satılırlar. Bu hüquqi prosesi hüquqşünasınız, hüquq müdafiəçisiniz. Bir şəxsin, belə deyək, səfirliklə müraciət edir həmin partiyaya, səfirlikdən siyasi mühacir adını alıb, həmin ölkəyə getməsi, hüquqi baxımdan, yəni nə dərəcədə asandı, çətindir? Ümumiyyətlə, mən bir hüquqşünas kimi insanların siyasi fəaliyyətinə görə deməli, təqib edilməsinə əleyhinəyəm və insanların bu addan da sui-istifadə etməsini də əleyhinəyəm. Ki onlar hansısa bir güya siyasi partiyanın deməli, üzvü olaraq sıxışdırılması və sonradan da bunlar heç bir, deyək ki, siyasi fəaliyyətlə məşğul olmur. Yalnız Avropada gedib siyasi mühacir statusu qazanmaq üçün. Təbii ki, bunu bizim xüsusi xidmət orqanı araşdırmalıdır. Belə məsələlərə ciddi yanaşılmalıdır. Belə məsələyə heç vaxt yol vermək olmaz.
Amma yenə təkrar edirəm, yəni siyasi baxışlarına görə insanları təqib etmək olmaz. Bu insanlar bundan da sui-istifadə eləməsi də yol verilməzdir. Hesab edirəm ki, bu hüquq mühafizə orqanları tərəfindən də ciddi araşdırılmalıdır. Partiyada da bunu alver deməli predmetinə çevirən insanları partiyalar özləri bunu cəzalandırmalı və partiya sıralarından xaric etməlidirlər. Səhət müəllim, təşəkkür edirəm müsahibəniz üçün. Əziz tamaşaçılar, bir daha xatırlar üçün, hamısı studiyamızın qonağı, hüquq müdafiəçisi Səməd Vəkilov idi. Salamat qalın.